günlər bir sıra bankların nağd dollar satışına məhdudiyyət tətbiq etməyə başlamasına dair məlumatlar yayılır. Xüsusilə sosial şəbəkələrdə gedən müzakirələrdə bildirilir ki, ölkədə növbəti devalvasiya gözlənir. Devalvasiya olmayacaq deyən ekspertlər də artıq bu haqda ehtiyatla danışmağa başlayıblar. Belə ki, Rusiya, Türkiyə və İranda yerli valyutanın durmadan dəyər itirməsi Azərbaycan manatına da öz mənfi təsirini göstərə bilər. Jurnalist Tural İbadlı bir sıra banklara gedərək onların dollar satıb satmamaları ilə maraqlanır. Azərbaycan Beynəlxalq Bankı yalnız 5000 dollar sata bilir. Günay Bank bir nəfərə maksimum 10000 dollar sata bilir. Yapı Kredi Bankın isə 1000 dollar satmağa gücü çatır. Ekspres Bankda da 5000 dollara qədər müştərilərə pul verəcəklərini bildiriblər. Azərbaycan Sənaye Bankda isə ümumiyyətlə dolların olmadığını bildiriblər.